Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Azərbaycan xalqının sərbəstləri hara gedir deyə bilərsiniz? 48 milyon siz bilmədiyiniz şeydir mi? Siz xalqın adından danışmayın, azadınızdan danışın, ara gətməyin özdə. Azərbaycan Şərqi Avropanın ən inkişaf etmiş ölkəsi səviyyəsində yaşamalıdır. Çünki bizim zəngin sərbətlərimiz var, çünki bizim potensialımız var, bizim xalqımızın dərin qədim adət-ənənələri var. Biz niyə pis yaşamalıyıq ki? Niyə elə təxribatçılara qulaq asırsınız ki, deyir ki, biz çox gözəl yaşayırıq? Səviyyəmizdə qatdan aşağı yaşayırıq. Qırx səkkiz milyard pul 19 il ərzində ölkədən çıxarılıb offshore zonalara. O çıxarılanda 48 milyard olubdu. Üstündən 19 il keçəndən sonra o yəqin ki 100 milyard olubdu. 100 milyardla bu ölkədə nələr eləmək olmazdı ki? Siz hələ təxribatçılara niyə qulaq asırsınız ki, Azərbaycan yaxşı yaşayır? 20 il hakimiyyətdə olduğu dövrlərdə apardıqları xəttin bircə yaxşı cəhətini göstərsinlər. Nə vermişlər sizlərə? Nə vermişlər? Təhsilimiz bərbad, səhiyyəmiz bərbad. Beynəlxalq insan haqları günündə xalqına divan tutur Azərbaycan polisi. Buna mı siz yaxşı həyat deyirsiniz? Bunu mu siz qəbul edirsiniz? Yaxşı yaşamaq kimi. Bu yaxşı yaşamaq deyil. Biz Afrika xalqlarından da çox-çox gerideyik insan haqları barəsində. Nüfuzlu təşkilatın apardığı 200 ölkə arasında insan haqları 160-cı yerdəyik biz. Hətta adı xəritələrdə olmayan Afrika xalqları belə insan haqları barədə bizdən qat-qat irəlidirlər. Kim deyir ki, Azərbaycan xalqı yaşayır? Hara Azərbaycan xalqının təhsili? Hara Azərbaycan xalqının... Azadlıq! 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 İstəmək! Bəsdir bizim öz pulumuzla üstümüzə polis gətirdilər. Gənclər, söz sizindir. Meydan bizim. Videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildiriş butonunu açmağı unutmayın.